Salam dostlar, bu gün sizə maraqlı bir sayt göstərəcəm. E, göstərdiyim bu saytda pul qatdırıb e, daha çox pul qazanmaq olar. İndi mən sizə işləmə prinsipini və hər hansını deyəcəm. Əvvəlcə qeydiyyatdan keçirik burada qeydiyyat bölməsindən. Açırıq, bir dənə login yazırsınız, email yazırsınız, parol yazırsınız. E, mən robotda eləm, bunu təsdiqləyirsiniz, sonra girirsiniz profilinizə. Mən indi pro-a girəcəm profilimə. Ə, profilə girəndən sonra sizdə burada belə bir ekran açılacaq. Ə, burada daxil vidən gündəlik gəlirdi. Ə, sizdə ə, sayta girəndə ə, ə, əslində ehtiyacınız o qədər pul yatırmağa sayta. Ə, həm də pul yatırmaq sonra 1-2 manatdan gedib çox yetmir. Sizdə burada 0. hər tərəf 5 olacaq, 5-ə 4 olacaq. Ə, yəni sizin gündəlik gəliriniz sizə 1 aylıq gündəlik 0.4 ə rubl veriləcək gündəlik. Bunu daha da artırmaq üçün nə edə bilər? Burdan bu üç seçim var, yəni artırmaq, yüksəltmək. Deməli, burada indi digitalara, kafe, mağazın, avtoservis, restoran falan var, yəni hər hansının öz qiymətləri var və hər hansının gətirdiyi gəlirlər var, yəni gündəliyinə qədər aylıq nə qədər belə. Mən ilk olaraq ə, 50 rubldan başladım ə indi sizin də yalnız user bolluq alacam. Demək, ə, söhbət nədən gedir? Ə, siz 50 rubl yatırırsınız və 180 gün içində həmin 50 rubl indi hesablaq, dəqiq hesablaq. Nə qədər olur? Kalkulyatorumuz çartdı. Aylıq 14 dəqiqə aylıq 14 69 vur ə, 180 gün neçə ay eləyir? 6 ay eləyir bərabərdir 88 rubl. Yəni siz 50 rubl yatırmışdınızsa, 38 rubl qabaqda olursunuz. İndi fikirləşəsiz bəs 6 aya bu qədər pul qazanmaq filan, bəs 6 ay 30 rublə görəmi? Burada daha çox seçmə imkanları var. Əgər istəsənsiz, məsələn, 10 10 min rubl də ala bilərsiniz. Məsələn, 10 rubl alanda hesablayaq. Aylıq 4260 rubl bur 6 aya nə qədər 25000 bununla çıxanda qatırdığınız pulub 6 ay sonra 15000 rubl qazanmış olacaqsınız. E, Məcəb pis deyil, həm də bu işte, saytda güvən məsələbim odur ki, məsələn kafeni alıram, kafedən e, burada aylıq qoyur. Yəni deyir ki, sən 6 aydan sonra sən mən sən eləcə 6 ay аренда kafe verədim, sən bundan pul qazana sən yəni ömürlük olmursa məsələn elə saytlara baxıb girirsən, pul isteyirlər, ömürlük sənə sən 50 rubl versən, sən ömürlük pul qazanasan ondan. Mən onlara inandırıldığız gəlmir. Əmdə ki, o elə olan bütün saytlar artıq işləmir. Amma belə ə, saysız, hesabsız saytlar var, hansı ki, hələ də işləyir. Məsələn, Taksimony hardasa 5 ildən çoxdur işləyir. Bu layihə tez asıl bardı 3-4 gündür. Mən də yeni qoşuldum, mən istədim ki, ə, bizim həmsəhmizə də qoşulanlar olsun faydalılar olsun. Yaxşı, bəs pul qazanmaq yolu belədirmi? Təkcə yox, belə deyil. Burada bir dənə də e, referral söhbəti var. Yəni e, sizin linkinizdən qeydiyyatdan keçənlər. Baxın, burada əgər reklam eləmək istəyirsinizsə, burada reklam materialları var, bannerlər falan. Rəsmə çıxılmayan şəxsəm. Eləyirəm hal-hazırda videonun plaşoldakı reklam üçüdür. E, burda referallardan da qazanırıq. Referal balansını artıranda 1-ci səviyyədən referallı 7%, 2-ci səviyyədən 2, 3-cü səviyyədən 1%. Bir də e, e, surfing eləmək var. Surfing eləməyin nədir? Yəni saytda əlavə pul qazanmaq bölməsi. Baxın, burada surfing saytı var. E, Nəzə burdandan pul qazana bilərik. Məsələn, görürsüz bu saytı 40 saniyə izləsək, məsələn, 40 saniyə taymer baxın, o şey başlayır getmir. 40 saniyə saytda qalsaq cümən qalmıram. 0.6 rubl verir bizə. İndi say yenidir, azdır amma yəqin ki bir aydan sonra buralar oje dol olar. Əlavə də qazanmaq olar. Ən yani əsərin referalınız bundan da istifadə eləsə 20% ondan da qazanmış olursunuz. Mən indi e, bir dənə mən öz bizim öz hal-hazırda olan biznesimi göstərəm. Demə mənim burada e, mənə verdikləri kafe fri var. Hansı ki 1 aydan sonra qutaracaq, 3-cü ayda qutaracaq. Bir də mənim özümün 50 rubl aldığım 8-ci ayda qutaracaq kafe var. Ee, burada da göstərir pulu necə yığmağını göstərir. 1 rubl olandan sonra e, sabra 1 rubl eləyib götürə bilərsən. Mən ocaq bayaq götürdüm, həm də ki özümə göndərdim. İndi sən onu göstərəcəyəm yoxlamaq üçün. 1 rubl olandan sonra bunu götürə bilərsiz. Yığa bilərsiz da, dostlar. Məndə gündəlik 1 rubl də qazanc. İndi mən bunu artıracağam. Ona görə də birinci giririk. Balansımızı artırırıq. Baxın burada mən 50 köçürmüşəm. Balansımı mən Payeer yolu ilə artıracağam. Əgər sizə də Payeer yoxdur, Payeer hesabınız yoxdursa, daha doğrusu yuxarıdan burdan indi gələcək link, oradan Payeer-ni açmaq, onlar necə pul vurmaq olar görəcəyiz. Yəni girib baxa bilərsiniz. Mən Payeer seçirəm. 100 rubl seçirəm. Mənim hal-hazırda Payeer hesabımda pul var daxil olduq paya. Burda mən rubl seçirəm. Qəbul edirəm. Hal-hazırda görürsüz, bəli, artıq user pul hesabıma köçdü. Hətta 5 rubl də mənə əlavə verdilər. Sağ olsunlar. İndi daxiləcəyəm buradan. Biznes alıram, məsələn, mən bunu istəyirəm, 100 rubl, elə 100 rublum da var. Bastım bunu ə o uğurlu kupidom mağazası deməli portomətəsinə gəlim səbrət edə bilərik. Fikir verin, baxın bir dəndə nə bunu nəzərdə saxlayın. Ə, bayaq burada da xod 6 var indi. Bunu ma mağaza alanda, yəni əlavə bir şey alanda bunu səbrət etmək lazımdır ki, itməsin. Mən elədim, itdi. Həm də mən niyə götürmədim bayaq? Çünki minun 1 rubl olanı da götürmək olur, həm də ki, belə götürmüşdüm. Birdə ki mən sizə sübut üçün pul çıxarışını göstərdim baxın burada və hardadır? Baxın bu 1.42 halhazırda mən buradan götürdüyüm, yəni bayağa göndərdim, elə göndərən kimi də gəldi. Lazım olar yenə yəni, göstərərəm. Baxın burada artıq mənim aylıq qazancım 60 rubl idi, həftəlik 13 rubl idi. İndi referal qazanclar da olarsa, yəni ondan daha çox olacaq, mən bir fikirləşirəm. Yəni hə, mənim demək indi mağazamım oldu, kafem oldu, bir də kofeferi. Bu kofeferi 1 aydan sonra qutaracağıq. Onda hardası olacaq gündəlik qazanc 1.5 rubl. Yəni dostlar belə maraqlı saytdır. 1-2 manat yatırım eləməklə yəni qırağda passiv gəlir kimi saxlaya bilərsiniz. Bu qədər əziz dostlar. Əgər suallarınız yaranarsa mənə mütləq yazın və da dostu rəylərə yazın, mən aşağıda Telegram Ə, kanalımda olacaq hansı ki, şey orada daha çox pul qazanmaq yolları barədə məlumatlar var. Və gündə axırıncı paylaşdığım da, dostlar, axırıncı yox, ondan əvvəl paylaşdığım gündəlik necə 5 manat qazanmaq olar, yəni 100% yol ə, bu Telegram kanalımda var. Onu da gözdə sa bilərsiz. Uğurlar sizə. Gələn videolarda görüşənədək.